Xərçəng xəstəliyindən özünüzü sığortalamaq istərdinizmi? Bu xəstəlik daha çox orqanizmdə pH balansının, yəni turş qələvi mühitinin pozulmasından yaranır və bu hal olduqda xərçəng hüceyrələri durmadan çoxalır, vəziyyət ciddiləşir və ölümə doğru gedir. Bu hallarla rastlaşmamaq üçün sizə ideal bir məhsul, xitozan məhsulunu tövsiyə edirəm. Təbii üsulla hazırlanır, heç bir əks təsiri yoxdur. Bu məhsulu siz gündəlik, profilaktik baxımdan istifadə etməklə özünüzü xərçəng xəstəliyindən qorumuş olursunuz. Eyni zamanda mədə bağırsaq probleminiz varsa, xüsusən də mədədə yara, xora varsa, onu bərpa eləyir, bağırsağı təmizləyir, bir hissəsi də qana keçərək qanı təmizləmə xüsusiyyətinə malikdir. Xüsusən də xolesterin səviyyəsini normal vəziyyətlərə gətirir. İstifadə sizə çox sadədir, 100 kapsul seçimi olur. Günə 1-2-3 kapsul istifadə etməklə bu problemlərdən özünüzü sığortalamış olursunuz. Sifariş üçün səhifədə nömrə qeyd olunur, əlaqə saxlanın.